Gənclər Fondu və Gələcəyə Körpü Gənclər İctimai Birliyinin birgə təşkilatçılığı Kəpəz TV və Kəpəz FM-in dəstəyi ilə Novruz şəhərciyində Əylənsən Vaxt Sənindir adlı festival keçirilib. Ümumilikdə 350-yə yaxın gəncin iştirak etdiyi tədbirin keçirilməsində əsas məqsəd istedadı olan tələbə və gənclərin bacarıqlarının aşkar olunması, eyni zamanda onların tanıdılmasını təmin etməkdir. Proqramın istedad səhnəsi adlı hissəsində həvəskar musiqiçilər öz bacarıqlarını nümayiş etdirib. Daha sonra musiqili hissə yerini viktorinalara, oyunlara verib. Şəhərin baş meydanında keçirilən festivalda müvafiq olaraq qaliblərə hədiyələr təqdim olunub. Bugün Ərim Əylənsən festivalının artıq ikinci hissəsidir. Birinci hissəsi yeni ildə baş tutmuşdu və bugün artıq Novruza həsr olunmuş ikinci hissəsidir. Və növbəti 2019-cu ildə əlamətlər günlərdə 4 dənə tədbirimiz baş tutacaqdır.